Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərə kanalımızda 4320-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə maraqlı, gözəl, fəlsəfi məzmunlu, zamanəmizə, dövrümüzə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və əgər təqdim etdiyim bu videolar xoşunuza gəlirsə, demək ki, hələ ki yazmağa, oxumağa, çəkməyə və paylaşmağa dəyər. Əziz dostlar, bu dəfə sizlərə özüm haqqında məlumat vermək istəyirəm. Belə ki, mən Tağıyev İlqar Tağıoğlu, İlqar Unuslu, 13 yanvar 1970-ci ildə Ordubad rayonu Unus kəndində Ziyalı ailəsində doğulmuşam. Anam Tağıyevə Xanzada Həsən qızı, Xanzada Unuslu mərhum rəhmətli orta ümumi təhsil məktəblərində müəllim vəzifəsində çalışmışdır və şair olmuşdur. Atam Tağıyev Tağı İbrahim oğlu pedaqoji elmlər doktoru, professordur. Yəni Ziyalı ailəsində dünyaya göz açmışam və bu ailənin də mənim təhsil almağımda həm orta, həm ali təhsilimdə çox böyük rolu olmuşdur. Və bunun nəticəsində də həkim, müəllim, yazar və şair olmuşam. Əziz dostlar, belə ki, bu günə qədər fəaliyyətim haqqında sizlərə məlumat vermək istəyirəm. 1987-93-cü illərdə Nərmanov adına Tibb Universiteti, Tibb İnstitutunun müalicə praktika fakültəsində təhsil almışam. 2000-2005-ci illərdə Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsində təhsil almışam və universitetlə fəqrəmə diplomu ilə bitirmişəm. Əziz dostlar, 93-2005-ci illərdə Bakı şəhəri müxtəlif səhiyyə idarələrində, o cümlədən təzili tibbi yardım stansiyasında çalışmışam. 2005-2006-cı təhsil ilindən isə bugünə qədər Qusar rayonunun Düstahir və Böyümürüx kəndlərində kimya-biologiya müəllimi kimi fəaliyyət göstərir. Əziz dostlar, çalışdığım bu müddət ərzində, fəaliyyət göstərdiyim bu müddət ərzində bir çox elmi və metodik əsərlər, bədii əsərlər yazaraq nəşr etdirmişəm. Bunların sırasında biologiya müəllimləri üçün yazdığım biologiyanın tədrisində fəal interaktiv təlim texnologiyalarının istifadə, kimyanın tədrisində fəal təlim texnologiyalarının istifadə, kimya-biologiya müəllimlər üçün şagirdlərin müstəqil işləri, kimya-biologiyanın tədrisində ekoloji biliklərin öyrənilməsi, zoologiyanın tədrisində fəal təlim üsullarından və müstəqil işlərdən istifadə və s. kimi onlarca əsərim çap olunmuşdur. Belə ki, çap olunan ümumi əsərlərimin sayı 40-dan çoxdur, nəşr olunan kitablarımın sayı 12-dən çoxdur. Əziz dostlar, həm elmi yaradıcılıqla yanaşı, həm də bədii yaradıcılıqla da məşğul olmuşam və bu sahədə bir çox əsərlər yaratmışam. Belə ki, ən sonda 2023-cü ilin dekabr ayında çap olmuş Poeziya İşığında adlı seçilmiş əsərləri şeirlər kitabım çap olunmuşdur və bu kitab 200 səhifədən ibarət olan bu kitabda son 10 il ərzində yazdığım şeirlər, qəzəllər və təmsillər məsləhət bilənlər dərc edilmişdir. Əziz dostlar, bundan başqa Ümumilli liderimiz Heydər Əliyev haqqında yazdığım monografiya, bundan başqa Azərbaycanda Qaçaq Hərəkatı və Azərbaycan Qaçaqları adında tarixi roman və hal-hazırda realist tarixi roman janrında yazdığım Məzar Kölgəsi adlı romanı və iki povestim Qisas Yangısı və Hərdəm Xəyal adlı iki povestim çap olunmaq, nəşr olunmaq ərəfəsindədir. Bildiyiniz kimi, bədii və elmi yaradıcılıqla məşğul olmuşam. Real müəllimlərim orta və ali məktəbdə ən çox elmi dünya görüşməyin, fəlsəfi dünya görüşməyin, bədii dünya görüşməyin inkişafında çox böyük, mühüm rol oynamışdı valideynlərim. Mərhum rəhmətli anam Tağıyev Xanzada Həsən qızı Xanzada Umuslu və Tağıyev Tağı İbrahim oğlu atam pedaqoji elmlər doktoru, professor, Tağı müəllim Tağıyev olmuşdur. Və bundan başqa mənəvi müəllimlərim də olmuşdur. Bunlardan şeir poeziyamızın görkəmli şəxsiyyəti, şeir poeziyamızın günəşi sayılan Nizami Gəncəvi, Mirzə Ələkbər Sabir, Məmməd Səid Urdubadi, Cəlil Məmməd Qulzadə, Hüseyin Cavid, Məxtiyar Vahabzadə, Məmməd Araz və s. onlarca yüzlərcə belə
şairlər, yazıçılar, ədiblər də mənəvi müəllimim olmuşdur və onların əsərlərindən bəhrələnərək bir çox əsərlər yaratmışam. Bunlardan Söhrab, Tahir, Cəfər Xəndan, Əli Kərim və s. onlarca Mikail Mişkik və s. misal göstərmək olar. Əziz dostlar, son zamanlar həm elmi ədəbiyyatda, həm bədii ədəbiyyatda çox böyük nüfuz qazanaraq bir çox əsərlər nəşr etdirmişəm və nəşr etdirdiyim bu əsərlərin əksəriyyəti Respublikamızın nazirlikləri tərəfindən senzuradan keçmiş, qrif verilmiş əsərlərdən ibarətdir. Xüsusilə orta məktəb, ali məktəb tələbələri üçün, müəllimlər üçün yazdırdığım dərs vəsaitləri, metodik vəsaitlər, monografiyalar təhsil nazirinin xüsusi əmri ilə çap edilmiş əsərlərdir. Əziz dostlar, çıxışımın sonunda qeyd etmək istəyirəm ki, YouTube-da İlqar Muslu kanalına abunə olun, bəyəndiyiniz videoları like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.